Prezidentin Naxçıvan Muxtar Respublikası üzrə xüsusi nümayəndəsi Fuad Nəcəfli xalqla birbaşa ünsiyyəti davam etdirir. Bununla bağlı görüntülər sosial şəbəkələrdə yayılıb. Bildirilib ki, Nəcəfli piyada Naxçıvan şəhərini gəzib, sakinlərlə görüşüb, uşaqlara xüsusi qayğı göstərib. Sakinlər bundan istifadə edərək şikayətlərini və istəklərini bildiriblər. Fuad Nəcəfli isə onları yerindəcə dinləyib və şikayətlərini qeydə alıb. Həmin görüntüləri təqdim edirik. Yine, bu da önemli bir tepkiler.